Mingəçevir şəhər Üzeyir Hacıbəyli adına 1 nömrəli 11 illik musiqi məktəbinin fortepiano şöbəsinin 7-ci sinif şagirdi Mustafayevə Şahani. Qara Qarayev 24 prelüd silsiləsindən 2-ci dəftərindən 7-ci prelüd. Qara Qarayev dünya şöhrətli bəstəkardır. Onun yaradıcılığının mühüm bir hissəsini kamera, instrumental janrı təşkil edir. Fortepiano üçün yazdığı 24 prelüd silsiləsi Azərbaycan fortepiano yaradıcılığına qiymətli hədiyədir. 4 dəftərdən ibarət olan bu silsilə müxtəlif illərdə yazılmışdır. Qeyd edək ki, silsilədə olan prelüdlər bir-biri ilə təzadlıq yaradaraq hər biri fərqli obrazlar aləmini canlandırır. Prelüdlərin tonal planı da maraqlıdır. Silsilədə prelüdlər kvinta dairəsi üzrə bütün tonallıqları əhatə edir. Bəstəkar burada major tonallıqlarını eyni adlı minor tonallıqları ilə cüt nömrələri prelüdlər arasında minor tonallıqlarını yaradır. Bugün mən 7 nömrəli La major prelüdünü ifa edəcəm. La major prelüdü özünün məxsusluğu ilə səciyyələnir. Burada prelüd həcm etibarilə geniş deyil. 4 cümləni özündə ehtiva edir. 8-də 6 mürəkkəb ölçüdədir və əsərin sonuna dək bu ritm özünü göstərir. Əsər xane xarici ilə başlayır, lirik xarakterdədir. Əsər başlanğıcından özünü göstərən lirika bütün əsər boyu davam edir. Ya mayeli rast boylu məqamla başlayan melodiya ilk cümlələrində bu məqamı özündə göstərir. Sanki yenə bərpa olur, piyano ilə tamamlanır.